Salam, bu videoda sizə allergik öskürəklər haqqında məlumat vermək istəyirəm. Tənəffüs yolunun allergiyası, allergik rinit, bronxial asma zamanı ən çox gördüyümüz simptomlardan biri öskürəkdir. Allergik öskürəklər quru öskürəklər olub, tutma şəkilli qıcıq tərzində olan öskürəklərdir. Allergik rinit zamanı yaranan öskürək, postnazal axıntı dediyimiz burnun silikli qişasından udlağa doğru axan ifrazat nəticəsində yaranır. Bronxial asma zamanı isə öskürək, tənəffüs yollarının allergik iltihabı nəticəsində, eyni zamanda bronxların artmış həssaslığı nəticəsində yaranır. Allergik öskürəklər, əgər sizin özünüzdə və ya övladınızda 4 həftədən uzun müddət davam edən öskürəklər varsa, bu öskürəklər gecə saatlarında, xüsusilə səhərə yaxın vaxtda artırsa və sizi yuxudan oyadırsa, yuxarı tənəffüs yollarının infeksiyaları fonunda bu öskürəklər artırsa və eyni zamanda sinədə xırıltı, xışıltı ilə müşahidə olunursa, irsiyyətdə, ailədə allergik rinit, bronxial asma, övrə və digər allergik xəstəliklər varsa, qapalı ortamlarda, insan sıxlığı olan yerlərdə, məsələn, nəqliyyatda, avtobus, metroda və müxtəlif qıcıqlandırıcıların təsiri altında, parfümlərin, spreylərin, boyaların, siqaret tüstüsünün təsiri altında bu öskürəklər artırsa, onda sizin öskürəyin allergik olma ehtimalı artır. Belə insanlarda allergiyanın digər simptomları, gözdə qum qalma hissi, qaşınma, sulanma, burunda qıcıqlanma, asqırma, iyi bilmənin pozulması, qulaqda, udlaqda, qırtlaqda qaşınma kimi şikayətlər görülə bilər. Əgər dediyim simptomlardan hər hansı biri sizdə varsa, allergoloq qəbulunda olmanızda fayda vardır.